Salam. Salam xanım. Bu dünyadan o dünyaya kredi təşkilatına xoş gəlmisiniz. Ölənədək bizimlə ödəyin. Buyurun, müraciətiniz nə ilə bağlıdır? Bilirsiniz, evimin remontu yarımçıq qalıb. Bəs istəyirdim ki, bu sizin kredi şərtləri ilə maraqlanım. Aha, bizim bankın şərtləri: 7 dil bilməli, mahnı oxumalı, şpaqat atmalı, ən azından yemək bişirməyi bacarmalısınız. Bu nə danışır ha? Bu qədər şərt nə olsun da axı? Çünki siz o bankın pulunu ödəməsəniz, biz o pulu bu şərtlərin hesabına alacağıq. Yaxşı, günah məndən getdi. Xəstədir. Cibimdə qaçan siçan bir səfalət nişanı. Kasıb varmı mənim tək dərdim tutub dünyanı. Pulum yoxdur andola, ehtiyacım var pula. Kredit verirsən mənə, duacıyam mən sənə. Mənə borc ver, göz yaşıma baxa baxa, mənə borc ver. Ayrılmayaq biz bir daha, mənə borc ver. Maaşım çatmır yaşamağa, borc ver, borc ver. Mənə borc ver, bəxtəvər olum dünyada, mənə borc ver. Razıyam sizlə o dünyaya, mənə borc ver, mənə borc ver. Mənə borc ver, mənə borc.